Türkiye çempionatında 5. turun Ankara gücü Beşiktaş görüşü qalma-qalla yadda qalıb. Maçın sonlarında meydana daxil olan Azarkeş, Qara Qartalların iki futbolçusuna hücum edib. Fanat Beşiktaşdan Salih Uçan və Cenk Tosunu təpiklə vurub. Hadisiyə İstanbul komandasının digər oyunçuları da müdaxilə ediblər. İnsident nəticəsində qonaqların üzvü Josef de Souza qırmızı vərəqə ilə cəzalandırılıb. Xoşa gəlməz hadisə ilə əlaqədar Ankara gücünün prezidenti Faruk Koca Beşiktaşdan üzr istəyib. Qeyd edək ki, Əryaman stadionunda keçirilən Ankara gücü Beşiktaş görüşündə 5 gol vurulub. Qarşılaşma Ağqaraların 3-2 hesablı qələbəsi ilə yekunlaşıb. Beşiktaşın heyətində Moleka, Deli Alli və Enkudunun zərbəsi dəqiq olub. Meydan sahiblərindən isə Beridze dubl edib. Bu qalibiyyətdən sonra İstanbul təmsilçisi 13 xalla yarış cədvəlinə başçılıq edir. 4 oyunda 1 xal toplayan Ankara gücü isə sonuncu 19-cu yerdədir.